Salam əziz oxucularım, sizinlə yenidən görüşə gəlmişəm. İstəyirəm ki, təzə yazdığım kitabından Qəlbimi dindir, gözüm yoldadır kitabını mən Bayramova gülə şeirlərimdən oxumadıqlarımdan oxuyum sizin üçün. Xeyir və şər. Xeyirlə şər əsla yol gedə bilməz. Şər xeyir söyləməz, xeyir bilməzdir. Xeyir üçün gəlib dünyaya. Xeyir cömərddir, şər onun əksidir. O çox namərddir. Şər pisliyindən qalmaz, sevgi bilməzdir. O insanı sevmir, pis düşünəndir. Xeyir insan özünü yox, səni düşünür. Şər insan səni yox, özün düşünür. Xeyir insan çətinlikdə əlin uzadır, şər insan fırsatçıdır, əlin qoparır. Həyat sevgisi ilə yaşayan xeyir, qurub yaratmaq üçün dünyaya gəlib. Şər insan şər qüvvə, miskin görünür, onu kimsə sevməz, nifrət bəsləyir. Bunlar hara varır, düşündünüzmü? Xeyir nə üçündür, şər kimə lazım? Həyatı sevir xeyir durmadan, xeyrxahlıq edir, öz əməlidir. Xeyrxahlıq edir, insanı sevir, xeyrxahlıq onun öz qanundadır. Şər insanla yola çıxma, o tərk edəndir. Gözünü çıxarar, möhtac edəndir. Bir qurtum su üçün əvəz istəyir, zülmətə aparar, kör peşman edər. Gəlin, əziz dostlar, biz də dərs alaq, həyata gəlirkən sağlam düşünək, sevgi ilə bəslənək, nifrəti qovaq, hər zaman şərlə yox, xeyirlə gedək. Unutmaram səni. Bədənimdən ruhum çıxmayana dək, mən sənə sadiqəm, səndən dönmərəm. Unutmaram səni, inan sevgilim, həyatım boyunca tək səni sevdim. Nəsimi tək dərimi soysalar əgər, İsa tək çarmıxa çəksələr əgər, bədənimdən ruhumu dartsalar əgər, səndən vaz keçmərəm, səndən dönmərəm. Həyata gəlmişəm səndən ötürü mən, Həyatı neylərəm birgə getməsəm? Sənə bir şey söylə, mənə bir şey söylə, eşqə inandır. Dünyadan keçərəm, eşqdən keçmərəm. Dünyanın hansı yerinə qaçsan da məndən. Bil ki, hər yer bildir, eyni dünyadır. Xəyallar özünlə sənə yoldaşdır. Xəyaldan vaz keçmə, sevirəm deyir. Mən ümidli baxışla səni gözləyib, səni qınamadım, sənə qıymadım. Sən peşmanlıq çəkib geriyə dönsən, sevdalı eşqindən atəş üfürsən. Sevgimiz odaq, dərə, yamaclar, üzdüyümüz kövrək, lalə, ləçəklər. Dolaşıram, tək tənhayam, sənsizəm, eşqindən gizlin yanıram, atəşəm. Bu latın dili mən əldən saldı, mən də latın dilini yaxşı oxuya bilmirəm. Şeirlərim də yadımda qalmır deyə. Halım çox ağırdır, yaralıyam mən. Dadıma yetən yox, köməksizəm mən. Ruhum bədənimdə deyil, çıxıb gedibdir. Uçub bir kərəmlik tərk eləyibdir. Verən Allah alır bir gün, bu can mənim nəyimədir. Ruhum sənsən, bədənimsən, sən gələrsən, canlanaram. Dəyərli sevgi. Saçların uçuşur küləkli gündə. Təlatum yaradır qəlbimdə mənim. Sevirəm desəm də inanmayırsan, qəlbimə taxılmış küt xəncər mənim. Qulaq as qəlbimə gör nə söyləyir. Sadəcə sus məni dinləsən, ona qulaq assan başa düşərsən. Olmazdı kədərim nə qəmim mənim. Gözümün yağışı dəniz coşdurur. Sellərə qovuşur, tufan yaradır. Əl qolum bağlıdır, hərəkətsizəm. Eşkimin köləsiyəm, cəsarətsizəm. Sonuma çıxacaq sənin gözlərin, azad et qəlbindən, qurtulum gedim. Keçmiş səhifələri bağlayım gedim, bu da keçəcək deyi ümid bəsləyim. Həyat sənə gülməz, heç bir şansın yox. Kimlər gəldi, getdi, heç düşündünmü? Sevirəm desəm də inanmayırsan, sevgini yaşayıb yaşatmayırsan. Ölmüşəm, bitmişəm bu eşqdən yana, Bu qədər ayrılıq ölümdür, yetər. Nə ağlım qalıb, nə də düşüncəm, deyəsən, doğuşdan ağlım yox mənim. Mənim qeyb olmuş ölümsüz eşqim,
Qəlbimi qanadır sonsuz həsrətin, bir ömür boyu çəkərəm yükün, həsrətin ağırdır yıxdı qamətim. Neçə fəsil keçdi, neçə il keçdi, sevənlər verdiyi sözdən keçər mi? Mən sənə söz verdim, yanındayım mən, bəs sənin verdiyin söz hanı gülüm? Həncər tək vurdun qəlbimdən mənim, gəl birlikdə gedək səninlə gülüm. Bu dünyaya gəldik sevib sevməyə, vaxtımız çox azdır, sevilək gülüm. Bu dünya nə sənə, nə mənə qalmaz, Sultan Süleymana qalmadı dünya. Sevgi çox böyükdür, böyük ümmandır, şahdan, xəzinədən daha doğrudur. Sən bir xəyalsan, o gözəl üzünə kədər qonmasın, gəncliyin hər zaman gül təkin olsun, sevgi baxçasının bülbülü təki, çiçəkdən çiçəyə sevgi ilə qonsun. Sevinci şadlı ol, mutlu ol yetər, aşığın könlündə yuva sal yetər, körpə ahu kimi boynun bükməsən, hər kəsin sevdiyi sevimlisisən. Eşqə tövbə edərəm, sən var olduqca, kim deyər sevənlər sevgidən keçər, yum gözlərini sakit səssizcə, əlini qoy qəlbimə səsini dinlə. Nə istərsən istə məndən, istərsən gözümü verim, istərsən dilənçi olum, istərsən canımı verim. Gəlsin bahar çağı gəzək bir yerdə, sevgi sözlərindən bir kəlmə söylə, sən sevimli bülbül tək cəhcəhin söylə, eşqindən çiçəklər havalansınlar. Qaranlıqlar içində üsyan edirəm, ağlayıb sızlayıb inildəyirəm. Halımı kimsəyə deyə bilmirəm, şəklinə baxıram, hey ağlayıram. Sən kölgəsən, sən ruhsan, sən gəh varsan, gəh yoxsan, cavab verə bilməzsən, çünki sən bir xəyalsan. Keçmişin səhifəsisən, sabahın vərəqisən, oxunan bir romansan, həm sevgisən, həm qəmsən, sən mənim həyatımsan. Sən yarım ol. İllər sonra qarşılaşdım, təsadüfən görüşdüm. Gözlərində kədər görüb, hal əhvalını soruşdum. Çox uzun hekayədir, çox zaman gəldi keçdi, dört fəslin dördü də, dört dəfə gəldi keçdi. Buzdan soyuq əlləri, nə dinmir, nə danışmır, sabaha ümidi yox, ümid cənnətdən deyir. Sabah hər şeyimizdir, inan mənim sözümə, üzümə baxıb dinmir, hamısı yalandır deyir. Nə olar dinlə məni, böyük eşqimsən, sən mənim yarımsan, göz yaşlarımsan. Dinlə eşqimizi, musiqi qoşum, dinləsən görərsən, böyük sevgimsən. Narahat gecəmin, saf qadınısan, romantik gecəmin, ay ulduzusan. Bu başıma gələn gözəl hekayə, kim bilir çəkdiyim gözəl çilədir, kim bilir bu üzdən qarşılaşdıq biz, təsadüf dünyanın böyük sirridir. Dünya bir yanadır, sən də bir yana, sən mənim qəlbimdə bəslənən ruhsan, yolun başındayım, inşallah sənlə, hələ gözəl günlər irəlidədir. Ah, söylədim, qurtuldum, kədərdən qəmdən, qədərə inanıram, yetər qəm kədər, xeyir var hər işdə, gəl çıxaq yola, hər günün rəngində, hər yeni nəğmə. Sarı güllər olmasın, ayrılıq yetər, sevgi baxçasında gül çiçək bitər. Qara tellərin, qara gözlərin alıb aparır məni gözəl cənnətə. Hay edib gəzirəm güllər içində, görürəm cənnət də sən cənnət içində. Ürəyini aç mənə. Xoş gəldin həyatıma, bu sevimli dünyama. Söz verirəm səninəm, bir ömür səninləyəm. Günəşdəki şəfəq saç, danış sevindir məni. Ürəyini aç mənə, dünya pəncərəsinə. Mən acı çəksəm olar, tək sən acı çəkmə. Dünya fırlanır durur, axır zaman tərsinə. Üzün ay kimidir, işıq saçırsan, xoşbəxtliyim sənsən, çılçırağımsan. Cavanlığım səhvi çoxdur, qüsurumuz böyükdür, günahları yumaq üçün gəncliyimiz dönübdür. Gəl qayıdaq o günlərə, kimsə bizi aramaz, əlini ver əlimə,
kimse bizi kınamaz. Arzu kızım, bu kardeşimin gelini için yazmışam. Toy hediyesidir inşallah. Saçı uzun Süray hanımdır, boyu uzun Buray hanımdır. Düşüktür toy məclisinə, el oba yetişsin ona. Canım ciğerimdir mənim, arzu muradımdır mənim. Saadetin kapısını açan arzu gəlinimdir mənim. Arzu ümidi kızım, qəlbi sevincili kızım. Atasının söz göz nurudur, sevincin ulduzudur. İxtiyar tək atası tacında qaş daşıdır, ürəyinin başıdır, gözünün aynasıdır. Oxşayır səhər axşam, arzu qızımdır deyir. Atanın bir danəsi, qardaşının arzusu. Nə zaman böyüdü bu, gəlinlərə tay oldu, arzusuna qovuşdu, gəlin duvaqlı oldu. Həyat çox qəribədir, çox gözəldir, müdrikdir. Evlad sevinç həsrəti, gerisi toy büsatdır. Allah xoşbaxt eyləsin, muradına yetirsin. Oğul uşaq sahibi nəvə nəticə görsün. Siz də toya gələnlər oğul uşaqlı olun, məclis şadlıq qurulsun, əhd-i peyman doğrulsun. Bu da mənim balaca çıqqılı nəvəm üçün yazdığım şeirdir. Keçən dəfə dediyim kimi, mən nəvələm üçün xoşlayıram şeir yazmağı. Məryəm nəvəm, ömrümə yaraşıqdır sənin qara gözlərin. Həyatımı bənzəyir şirin sözlü dillərin. Totuş-totuş əllərin saçıma sığal çəkir. İsti nəfəsin odun şəfa verir isidir. Ay mənim göyçək balam, yanaqları bal balam. Üzü nur parçası tək, qəlbi sevincli balam. Gözündə dərya dəniz, saçları qapqaradır. Qaşları kaman kimi dodağından bal damır. Gözəl balam nur balam, nənəsinin gül balası. Tut əlindən yeriyək, tut əlimdən yeriyək, gələcəyə yürüyək. Bəxtin xeyirli olsun, gələcəyin uğurlu. Ömrün çiçəklə gülsün, qəlbinə günəş olsun. Bununla da bugünkü şeirlərimizi bitirək. İnşallah bizim gələcəkdə daha çox sizinlə görüşlərimiz olacaq. Bu kitab bitəndən sonra inşallah təzə kitabımı çıxardaram. Onunla da görüşərik. Sağ olun, öpürəm sizləri. Gələn görüşlərə qədər. Sağ olun.